Salam. Salam. Salam, salam. Gəlin, əyləşin görüm. Danışın, hə? Gününüz necə keçdi? Çox yorulmuşam, ata. Ata, sən mənə niyə neftini azıq keç elədin? Nə olub ki, oğlum? Kubok ala bilmirik, çempion ola bilmirik. İldə bir dəfə Avropa çempionatlarına gedə bilmirik. Mən özümə 07-də ala bilmirəm. Məktəbdə hamı mənə lağı qoyur. Hörmətdən düşmüşəm. Oğlum, indi nəsil dəyişikliyi var. Bax, bu il görürsən, yaxşı başlamışıq. Atam Real Barcelona'ya azıq keçdi edir. Biz də neftçidən ehtiyə buralarda fırlanırıq. Oğlum, neftçiyə olan sevgi tükənməzdi. Neftçiyə olan sevgi ölməzdi. Yaxşı yazımdadır. O vaxtlar neftçi hara gedirdisə, biz onun ardıca gedirdik. Bir oyunu belə buraxmırdıq. Görürsünüz də, sən demə atanızın içində sevgi varmış. Mən də düşünürdüm ki, artıq bu his onun içində tamamilə ölüb gedib. Nə deyirsən, indi komandamız çətin günlər yaşayır deyə biz onu tək qoymalıyıq? Mehman, sən neftçini sevirsən də, hə? Bəli, mən neftçini sevirəm. Onda deyinən ki, mən neftçini sevirəm. Mən neftçini sevirəm. Əla, indi...